Salam əziz tamaşaçılar, bugün bərnamə-i həmbəsizci şümara 2-dir ki, hüquq-i kudək və Cümhur-İslamin dər əsr moridində danışacaq. Əvvəl bərnaməmizi dər əsr hətmən tamaşa eləyibsiniz. Bugün 2-ci qisməti sizin xidmətinizdəyiz. Mən İrəc Rizayi, Ayrəş Nasir Otaq Fərmanda bu bərnaməni siz üçün təhiyyə və tənzim eləmişik. Qabaq bərnamədə söhbət elədik ki, dər əs kudəkanı kar və xiyabanı kimlərdilər və bir miqdar işarə elədik bulan vəziyyətinə və hüquq-i kudəkə işarə elədik və dedik ki, cəmiyyə sukular və cəmiyyə pişrəftə və cəmiyyə ki, insanidir, mizan və meyarı ki, biz qəzavət eləyəcəyik, hüquq-i zən və hüquq-i kudək dər əs. Mən işarə elədim ki, dər əs qabaq nə qədər zülm cəmiyyədə vardır xanımadan tərəqindən və dövlətin tərəqindən fişar ki, gəlir əvvəlin qişdir ki, çoxdər fişar gəlir və onların üstünə dər əsr fokus olur və məqs olur uşaqlardırlar. Çünki uşaqlar bihuqtərin və bidifatərin adamlar və dər əsr qişdir cəmiyyədirlər ki, eləyənmirlər özlərindən difa eləyələr. Mənə xatir, tamamı zülm fişar ki, cəmiyyədə vardır ki, hər tərəqi xanımada olsa ki, dövlət müqəssirdir dər əsr bunda və tərəqi dövlət olsa olan üstündə dər əs piyada olur. Bu gün istəyirəm dər əs sinni izdivac mordində bir yaz danışam və istəyirəm bir miqdar daha sonra dər əs sinni fəhşan mordində danışam ki, bir-birinlə dər əs irtibatdadırlar və zəncir kimi bir-birinə vabəstədirlər. Cümhur İslamin sayəsində və fərhəngi İslamin sayəsində sinni izdivac qızlar üçün dər əs sinni buluq ki, o cür ki, Cümhur İslami və İslam deyir 9 yaşdan yuxarıdır, 9 yaşdan başlanır. İki illəti var ki, dər əsr izdivacı kudəkan Cümhur-i İslamı da və İslami keşvərlərdə vardır. İki illətidir. Biri vardı ki, bir illəti dər əsr fərhəngi ki, deyir 9 yaşından qız eləyə bilər, izdivac eləyə və sinni buluğa yetişibdir. İkinci məsələ, məsələyi fəqr və dər əsr fasilə təbəqatı və təzadı təbəqatıdır ki, bahis olur ki, uşaqlar, dər əs qızlar sinni, aşağı sinnidən izdivaca tən verələr və xanımadələr bunu qəbul edələr. Ələ mən bu məsələni burada açacaqam, iki mövrədə işarə edəcəm ki, dər əs fərhəngi, fəqri, iqtisadi demək olar, ikisində də bahisdir. İslam deyir və məzhəb deyir ki, qız 9 yaşında sinni bulağa yetişibdir və bu fərhəng cəmiyyədə dövlət tərəfindən, orqan hays dövlətdən, millətə, məğzinə və dər əs fişar eləyir və şosuşu məğzi verir. Məzhəbi xanavələrdə bahis olur ki, bu istivazlara tən verələr və qızların 9 yaşında dər əs eləyə bilərlər ki, məcbur eləyələr şəhətdə izdivaca tən verəsən. Uşaq 9 yaşında bilmir, yəni izdivac nəminədir. Düzdür, mümkündür 9 yaşında qız bir miqdar o sinni buluğa yetişir ki, fərqi qızla oğlanı baş tapır. Vəli aləti dər əs o orqanhay cismi və dər əs cinsiyyə qız və müşəxəsən oğlan da ki, dərs deyirlər 15 yaşında sinni bulaq etişir, hənuz təkamül tapmayıb ki, bir dənə zindici müştərəkə dər əs şüru eləyə və tən verə. Və uşaq dünyasında yaşayırlar bu 9 yaşında uşaqlar, qızlar. Vəli bu fərhəng bunlara tərqin eləyir və fişara qoyur və dər əs bavərə gətirir ki, həm xanımadələ və həm qız bu izdivaca tən verirlər. Mən müşəxəsən dedim, uşaq mordində, qız mordində bilmir ki, dünyaya izdivac nəminədir, ər nəminədir, rabitə cinsi nəminədir. Bu şərait dər əs məhsul fəqr fərhəngi və dər əs fərhəngi əqəb uftadi məzhəb xanavadədələrdədir. İkinci məsələ ki, əlan çoxdər camiyə İranda vardır. Çünki əlan camiyə İran camiyə məzhəbi deyir. Və bunu biz mötəqidik və sabit eləmişik və eləyə bildik bunu dər əs ayında da bu mozuda danışaq. Bəli, camiyə İran camiyə məzhəbi deyir, bunu qoyaq qırağa ki, əlan vaxt yoxdur bu mövrədə danışaq. Vəli xanavadələr niyə buna tən verirlər? Məsələ amili dovum, amili fərq və təzadı təbəqatı cami İranda hakimdir və bahis olur ki, bu izdivac hayisinin kudəşdə ki, bir növ təcavüz bir kudəşdir, dən o, bir növ kudək azarıdır və əyən bu cami xaricdə, cami pişrəftədə gətirərsən, 9 yaşından ərə verəsən, dadqah gəlir, polis gəlir və xanavadəni dəşir eləyir və bu cürmü kudək azarı mühakimə eləyir və dadqaha çəkəcəkdir. Mənzurum budur bu söhbətdən ki, fəqr fərhəng, fəqr iqtisadi və fəqr dər əs təzad təbəqatı və nədaşdan həqqi hüquqi ki, kudək gərək onun hüququ ki, yoxdur və işarə edirəm, xanavadi fəqir və dər əs zəhmətkeş ki, eləyən millər
sofrələrin, sofrələrinə çörək gətirələr və təmin zindəqanlığı ilə bahis olur ki, qızlar bu istivaca dərəz təm verələr. Ki, əlan eləyə bilir, işarə eləyə qaricərlər ki, 6 ay, 7 ay, 8 ay hüquq almırlar və iqtisad vərşikəsli Cumhur İslamiyyə işarə eləyə ki, nə qədir qaricərlər, karxanalar dərəz bağlanıb və qaricərlər eşiyyə töküblər ya bəxşi xüsusiyyə vaqızlar eləyiblər ki, çox hüquqlar dərəz qət olubdur, həqiq hüquqlar qət olubdur və xətti fərqin aşağısında zindəqanlığı eləməyə bahis olur ki, bu dərəz zülm uşaqların hüququnun morunda əncam tapılar və nəticəsi nə olur? Uşaq gedir, bir dənə zindəqanlıq başlayır, məmulən, müşəxxəsən də ittifak bu cür ki, bir dənə sinni, ixtilaf sinni yuxarı ilə izdivaca təm verir və bu uşaq gərək dərəz o bir dənə dərəz zindəqanlıq müştərkdə bu unvanı bir dənə arvad həm cəmiyyət zindəqanlığı dərəz dolandıra, əz qəza pişirməkdən tutubdur, əri razını saxlamaqdan tutubdur və sabah bir gündə bir dənə uşaq qucağında ki, özü uşaqdır, bu uşağı gərək tərbiyyət eləyə, dərəz cəmiyyətdən müşkilatını izafə eləyir. Və bu qız ki, cəmiyyətdə dərəz təm verir bu izdivaca, bir növ kurdakı azarət işarə elədim və bir dənə dərəz təcavüzdür, bir dənə təcavüz cinsidir bir dənə uşağa. Ki, rişəsi qəyətdir, dedim ki, hüquqi, iki məsələyə ki, işarə edim, istəyirəm bu dənə hüquqi, ki, dədə fərqi, iqtisadi və sudhay kəlanı ki, Səran-ı Cümhur-i İslami özləri üçün qazanırlar, qarigərləri və qışrı zəhmətçi zamanı soğ verir, fişar gətirir ki, bu əziz quşələrinin, cigərlərinin, əziz cigərlərinin, cigərlərinin quşələrinin bir dənə yəni, izdivacı, basın ixtiraf sinini yuxarıya təm verənlər. Qız gedir bir dənə övə və orada bir müddətdən sonra mütəvəccə olur ki, ayəndə də bu kişi ki, istəyirsən, o dəyir ki, izdivac eləyər. Çünki sinini yetişir, sinini buluğa yetişir, 20 yaşa, 30 yaşa yetişir və görür ki, bu xanivadədə ixtilaf dərəz çoxalır və fəhşa, bir dənə yol açılır dərəz fəhşayı İslami ki, dərəz bahis olubdur üçün İslami fəhşiyyə təm verir və rəvabiti insani, rəvabiti təbirli rəvabiti qeyri-insaniyyə rəvabiti ki, dərəz fişarı izdivac ilə başlanıbdır. Fəqr bahis olur, çox adam gəlir, ələn, mən işarə elədim çəkən bərnamədə. Fəhşa sinini yetişibdir 8 yaşına Cümhur İslamidə, 9 yaşına. Niyə bu fəhşiyə təm verirlər? Niyə xanivadələr gözləyən bağlayıblar ki, öz xanivadələrində fəhşa və bu cür şeylər dərəz təm verir qızları, arvadları və bu cür ixtilaflar dərəz. Niyə təm verirlər? Bir xatirin ki, işarə elədim. Vəxti çörək yoxdur sufrunda ki, qarnı doyurasan, vəxti çörək yoxdur, hüququn 6 ay, 7 ay, 8 ay verilməyir, vəxti ixrac olursan, bir xatirin heç saat, bir xatirin ki, cəmiyyədə sərmayədarlar istəyirlər çox dər sərmayəni dərəz tolid eləyələr. Məlumdur ki, dəstavərdir ki, olacaqdır, fəhşa sinin aşağıya yetişir, çünki gərək qarnı doyura, gərək zindəqanlığa idamə verirə. Və bu fəhşa qədir sinini 9-dan 8-də bir xatirin ki, İqtisadi lazımdan təmin yoxdur cəmiyyədə. Dövlət məzzəfdir ki, təmin eləyə, vəli dövlət şanı xal eləyir bu vəzifəsindən. Çünki dövlət deyər ki, mərdumun möridində insanı bərxurd eləyə. Dövlət sərmayədir, sərmayədarı axundudur və istəyir sərmayəsi çox dər ola və ağazadələr və kəlan-kəlan sərmətlər və özlərin üçün qazanırlar. Bandılar ki, vardır dərəz bandı, ehtiyat və fəhşa. Bu məsələdən dərəz istifadə edir. Qədər siqiyə, hətta məsələ siqiyə ki, vardır. Uşuqların morində siqanı da rəvac verirlər. Siqanı da siqiyə, yəni fəhşay İslamini rəvac verirlər və cəmiyyədə cəmiyyə ki, uşağın hüququna görə ehtiram qayıl olar və riayət eləyər, dərəz bu məsələni çeşbuşluq eləyir. Mən keçən bərnamədə işarə edim, o zindanı uşaqlar ki, nənələri ilə Hala muhtaddırlar, məvaz satıblar, xilaf eləyiblər, uğurluq eləyiblər, hər nəmin eləyiblər ki, rişəsində soxtar eləyə bilir, sonra işarə eləyə ki, nəminədir bunlar. Mən onlara xilafqar demirəm, mən onlara qurbani siyasət və hükumət-i Cumhur-i İslami deyirəm. Onlar bir nəmə qurbanidirlər, xanivadələr, nənələr ki, məcburdurlar, zindanda yaşayarlar neçə illər. Məli, bir gün bərnaməsi uşaqların morindədir. Uşaq dünya gəlir ya zindanda. Ya nənəsi ilə bahəm, çünki heç sərpərəsti yoxdur, məcburdur. 5 il, 4 il, 6 il, 10 il zindanda yaşaya. Heç nüxtəyi dünyada eləyəməzsən bunu, yəni məgər ki, əqəb uftadətənin cəmiyyə ola ki, nümunəsi Cümhur İslamidir. Bir uşaq şadlıqdan, oynamaqdan, mədrəsədən, imkanatdan kəsilə
و جدا زندانده به عنوان بیدن زندانی یاشیه. حقوق کودک، حقوق چه جرعه دیرم، جامعه ده میزان در از قضاوت انسان ها و تمام کل جامعه ده چه حقوق کودک نقدر رایت الور و بو قدر تزند اشاره لی که جمهور اسلامی ده کودکین و اوشاقلان هیچ حق حقوقلاری یخده. زندانده یاشیلار ننلرینه. Mən kudakanı kar və xiyabana işarələdim keçən bərnamədə, fürsət olmadı ki, çoxdər açam bu morunu deyəm. Əlan iki dənə müsahibə qoyduq o bərnamədə və əlan istəyirəm iki qızın filmini pəxş eləyək ki, məcburdurlar kömək xanıvadə olmaq üçün xiyabanlarda pul və qazanmaq üçün xiyabanda yaşayaq, xiyabanda işləyələr. Bir o işdir, bir o dəramətdir, mənbə dəramətdir bu uşaqlar üçün. Xahiş edirəm, otaq fərmanən bu filmi pəxş edəyiz biz üçün. Tamaşaçılar filmə tamaşaçılar ediyoruz. Əyəm diqqət eləsiniz bu filmdə, əzlazir rəvanşinası, kudək baxsız məsələyə, o uşaqlar ki, xiyavanda müzik qoyublar və müzik ilə istəyirlər oxumaqla bir pul qazanan xanavadələr, kömək xərc olurlar, indi muhtaddi xanavadələri, işlərin əldən veriblər, o təvərrüm ki var, iqtisadi cəmiyyət ki düzdəyir Cümhur İslamidə, o beçaplar və sərmayə kəlan ki Cümhur İslamin özləri və adamları düzəldirlər. Onun üçün xiyavana dər əs sürünüblər və xiyavanda istəyirlər pul qazanan xanıvalər üçün. Həm diqqət eləsiniz, rəvanşinası kudək moridində baxsınız, əfsurdici və dər əs pəjmurdici, dər əs moc vurur bulan qiyafələrində, moc vurur bulan müziklərində ki, oxuyurlar, moc vurur bulan səslərində. Yəni, Cümhur İslami, hüquq kudəkçinin nətən harayətən əmir, bir yəni camiədə uşaqları əfsurda və pəjmurda dər əs tərbiyyət eləyir ki, ayəndə də Bu uşaqların nə olacaqlar, nə təsiri var camiədə, müşəxxəsdir ki, bunların ayəndələri nə olacaqdır. Sizin bu məsələyə də işarə eləyəm xırdaca. Əlan istəyirəm, bu axır nöqtədə bir dəqiqə fasilə vəxtimiz vardır. İşarə eləyəm, dövlətin vəzifəsi nə mənədir dərqibali uşaqlar? Dövlətin vəzifəsi mühümdər bu uşaq harada dünya gəlib, nə mənədən dünya gəlib, rabiti azad cinsidəndir. Ya hər izdivacı şeydəndir, hər nəmlədə dünya gəlibdir. Dövlətin vəzifəsi budur ki, uşaqlara sərpərəslik yarada, bir sərpərəs uşaqlara sərpərəs və hüquq və məhdudək ya bir ot övlər yarada ki, uşaqlar orada zindəqanlıq eləyələr və eləyə bilərlər, mədrəsə edələr, şad yaşayalar və eləyə bilərlər ayəndə də özləri üçün bir insan və bir dənə pişrəftə, bir dənə aqaf, bir dənə insanı ki, əbyus deyərlər, pəşmurda deyərlər olalar. Gərək hüquq
Hüquq verilir hər uşağa, hər xanivadiyə, neçə dənə uşaq vardır. Hüquqi dövləti verilir. Ayrı kəşfələrdə, hamı kəşfələrdə bu cürdür. Uşaqların hər hüquqları vardır. Hər ay hüquq verilir ki, onlar eləyə bilər, qəza yələr, uşaqları olar, mədrəsəyə gedirlər və bu cür imkanlar. O azar kudak gerek qadağan ola. Kudak azar gerek qadağan. Dövlət gerek bu. Dövlət özü böyüklərinin bir tane azar kudakdır. Yani kudak azardır. Mənim olan vaxtım çox yoxdur. Ümidvarım ki, aynı da moriddə çox da danışaq kudak azarın moriddə. 2014 mehri 1397 idi. Həmbəsi insani bərnamə təmaşa edirdim. Mən İrəc Rizayı. Hüquq kudak və Cumhur Sinayi moriddə danışırdım. Ayrışın Nasir Otaq Fərmanda mənim həmkarım. Dərəsmələ kömək edirdi. Sizə gələn günlər üçün şadlıq hazırlayırıq. Bu bərnamız bugün qutarıq.